Rinoplastika hal-hazırda dünyada və o cümlədən Azərbaycanda ən çox həyata keçirilən əməliyyatdır. Sadəcə estetik deyil, bütün əməliyyatlar arasında birinci yerdədir. Bunun da səbəbi bəllidir. İnsanlar üz gözəlliyinə, xüsusən də burunun, onun mühüm hissəsi olan burunun gözəl olmasını, düzgün olmasını istəyirlər və eyni zamanda küllü miqdarda pasiyent vardır ki, onlarda burunda sadəcə əyrilik yox, eyni zamanda nəfəs alma problemləri də var. Bu nəfəs alma problemlərini düzəltmək üçün rinoplastika tez-tez həyata keçirilir. Son 10 ildə, 15 ildə rinoplastika və onun texnikasında çox böyük dəyişikliklər, çox böyük yeniliklər olubdur. Və inkişaf elədikcə çoxlu yenə detallar əlavə olunub, bu istifadə olunan üsullarla müəyyən alternativlər, bu üsullarda müəyyən kombinasiyalar tətbiq olunur. Klassik olaraq rinoplastika metodları iki qrupdur, açıq və qapalı üsullar. Açıq üsul nədir? Açıq üsulda burunun içərisində sehirlik işardan kəsilən kəsiklərlə bərabər burunun orta hissəsində kolumella dediyimiz nazik sütunun dodağa keçən yerinə yaxın kiçik təxminən 1 cm dəri kəsiyi də icra olunur. Dəri ta burunun kökünə qədər sıyrılaraq qaldırılır və açıq bir şəkildə burunun bütün qığırdaq və sümükləri göz önündəykən əməliyyat həyata keçirilir. Qapalı metod nədir? Qapalı metodda yenə kəsiklər sehirlik işardan icra olunur, ancaq biz bu kolumelladan dəri kəsiyi icra etmirik. Bütün kəsiklər tamamilə içəridə yerləşir. Peki, bu metodların özlərinin müəyyən modifikasiyaları varmı? Vardır. Demək istərdim ki, açıq metodunda çox müxtəlif modifikasiyalar vardır. Burada qığırdaqlara, burunun kəmər, ham hissəsinə həyata keçirilən müxtəlif metodikalar vardır. Sümüklərin kəsilməsi, sümükləri müxtəlif şəkillərdə endirməyə görə, buruna forma verməyə görə çox müxtəlif dəyişikliklər, kiçik detallı modifikasiyalar görə bilərik. Qapalı metodunda yenə klassik olaraq baxdığımızda 3 ayrı qapalı metod görə bilərik. Burada kəsiklərin ardın həyata keçirilməsinə əlaqədar olaraq bu yəni alt lateral qığırdağın önündən, ortasından və arxasından keçəcək şəkildə kəsiklər icra oluna bilər. Sonra burada bir kəsik deyil, iki kəsik həyata keçirilərək alt lateral qığırdaqlar çölə çıxırılaraq deliver dediyimiz metod tətbiq oluna bilər. Burada da çox müxtəlif modifikasiyalar var. Məncə istənilən rinoplastika həyata keçirən cərrah bu metodların hamısına mükəmməl bir şəkildə bələd olmalıdır. Yəni, universal bir metod yoxdur. Hər metodun özünün tətbiq oluna biləcəyi və ən yaxşı nəticə verəcəyi burunlar vardır və rinoplastikanı həyata keçirən cərrah da metodları buruna görə seçməlidir. Yəni, mən bu metodu edirəm, ən yaxşı bunu budur deyə bir şey olduğunu düşünmürəm. Buruna uyğun metod var. Yəni, əslində, metodu cərrahdan daha çox burun seçir, burun seçməlidir. Cərrah da bütün metodları gözəl və düzgün bir şəkildə bilərək bu əməliyyatları həyata keçirməyə bacarmalıdır. Açıq rinonun ən yaxşı xüsusiyyəti nədir ki, bütün sümük və qığırdaqlar cərrahın gözünün önündə olur. O, burada çox rahatlıqla hemostaz həyata keçirilir və məncə yeni başlayan bütün cərrahlar ilk növbədə açıq metoda başvurmalıdır. Amma açıq metodun şişlikləri, göyərtilər daha çox olur. Onun özünü toparlanması, burunun qaydaya düşmə prosesdə daha uzun çəkir. Oysa qapalı metodda sağalma prosesi daha qısadır. Ancaq qapalı metod bəzən burunun müəyyən nöqtələri vardır ki, onlara tam yaxınlaşmaya, onlara tam müdaxilə etməyə icazə vermir. Buna görə də yenə müəyyən kombinə metodlar tətbiq edilə bilər. Mən çox sevdiyim açıq və qapalı üsulun kombinasiyası olan metoddur ki, bu metodda mən kəsikləri infrakartilaginoz olaraq kolumellanı kəsmədən həyata keçirirəm. Bu mənə aşağı və aşağı lateral qığırdaqları göz önünə çıxartmağa, yəni burunun istər ucunda, istər kolumellanın arxasında, yəni burunun istənilən nöqtəsində istədiyim şəkildə rahat işləməyə və orada istədiyim dəyişiklikləri həyata keçirməyə icazə verir. Yəni, ancaq mürəkkəb burunlarda, çox çətin deformasiyalarda və eyni zamanda təkər rinoplastikalarda mən bir cərrah olaraq açıq metodu tətbiq edirəm. Açığın, yəni əgər universal deyə biləcəyimiz bir şey varsa, məncə açıq metoddur. Amma yenə deyirəm, öz çatışmamazlıqları nəzərə alaraq da hər buruna açıq metod tətbiq olunmamalıdır.